Balakən rayonu Qazmə kəndində yol kənarından təxminən bir 15-20 metr aralı bir məsafədə torpaq sahəsi satışa çıxarılır. Yəni gördüyünüz qabaqdakı trassadır, Qazmə yoludur, məktəbin yanıdır. Yolun dəmir darvazaları qoyulmuşdur. Gördüyünüz su xəttidir, suyu çəkilmişdir. Yəni suyu istək aldadır. Girəcəkdə belə bir toyaq indi kimi nəzərdə çıxdı qaralda. Hər tərəfdən gördüyünüz kimi dəmir şifirlər zabur alınmışdır. İşi xatdı, qaz xatdı tam qarşısından keçir. Kupçalıdır birbaşa, notarial qayda alqı-sat gedərik torpağı əldə edə bilərsiniz. 5 sotun qiyməti 10.000 manatda təklif olunur. Gördüyünüz kimi qıraqları tam 4 tərəfdən də hasarlanmış. Hündür yolu qapılar qoyulmuş dəmirdən, suyu çəkilmişdir. Kupçalıdır.